А Единственное, кто его может остановить, это не санкция, кстати, как вы думаете, и даже не Украина. Вот, остановить его может только русский народ. Когда он поймет, что им правит вот этот тип, да, русофоб который страну ввергает в самоизоляцию, который страну ввергает в кризис, который страну ввергает в конфликт со всеми соседями, да? когда русский народ это поймет, осознает до конца, тогда, конечно, он получит отпор адекватный, и Путин, в общем, исчезнет. Значит, единственное, что не а Çoxu belə açıq deyirlər. Biz də əkillər kimi, ay, ay bədəbarlı, müxarifətçi qılıb it kimi, köpek kimi qulluq etməzlər rejimə. Hamsı. Bax, bax bu cisəsi budur. Bilir şunu öldürəcəklər. Putin tanıyır. Deyil Putin nə sanksiyalar, nə də Ukrayna müharibəsi saxlayıb siz bilməz. Putini yalnız rus xalqı saxlayə bilər. Nə baxır bu xalq al baxacaq ayağa, onda bu alçaq adam gedəcək. Ve bu adamı, dostlar, efirdə gördünüz bu adamı. Kremlin meydanında, Qaza meydanında öldürdülər. Am adam sözünü dedi. Unsamız öləzi, birimiz gec, birimiz tez, birimiz 90 it kimi yaşa bilərik. Birimiz 33 İsa peyğəmbər həyatı yaşa bilərik. Hə? Biri 63 il əvvel elçibə kimi yaşaya bilər, biri 80 neçə yaşında heyda çorbogoyşu yaşaya bilər. Aydınlar, haranı Allah pir ömür verib onu? Sabah öləcəyi, kim tutulacaq bu dünyada? Amma Nemsov ki kimi yaşadı, öldü. Putin azəm vətənlər bu gün bəşəriyətə fəlakətdir. Bəşəriyətə. Rusiya bəşəriyətin düşmənidir. Reagan o təbii deməmişdi imperiyazla şərq mədiyası. Bunu bax, xalqı sevən siyasətçi beyansı olur. Artist eləmir gedib hakimiyyətdən mandat alıb, papqa alıb, şapka alıb, sonra çıxıb efedə danışmır Aleynə. Kişi kimi atır mübahisəni aparır. Bax budur siyasətçi. Başqa bir Rusiya səxsi görün bu gün nə çağırış eləyir? 17 on, 17 martda seçkilərdir. Görün nə çağırış eləyirlər Rus adına seçicilərə. 17 martda 12:00 po vašemu mestnomu vremeni. Prikhodite k svoim izbiratelnom uchastkam. Esli vy opasayetes

Görün Xadırpoksdan deyirik, dey, çox qorxursunuzsa gəlin məntəqəyə, elə bir durun sradə. Səs eləməyin. Durun sadə sradə. Deyib biraz az qorxursunuzsa, yəni bir bədə cəsarətiniz azmaz, orta qorxaqsınızsa. Xüsusi geyimdir, geyin. Gəlin durun da baxın fikrin. В кабинке для голосования впишите в бюллетень имя Алексея Навального. Это честный голос вермә deyir orada otağını. Orda, orda, orda نامزətlərin no, üstünə xətt çəkin, yazın altında Aleksey Navalny. Это увидят только члены избиркомов на обезличенных бюллетенях. Так что это сравнительно безопасно. Yəni bunu sizin elə bu hərəkətləri göstərdirlər ha. Bunu yalnız səssiz məntəqələrin üzvləri görəcəklər. Bu nisbətən təhlükəsizdir, lakin lakin maraqlıdır. Но членов избиркомов böyük yarı milyon. Oznat. Məntəqə qəmisalancülləri yarım milyondan çoxdular, yəni 500 minindən çoxdular. Bu nə deməkdir? O deməkdir ki, 500 min insan 500 min insan kimin-kimin olduğunu görür, bilir, başa düşür. Mən sizə göndərmişəm axı. Mən sizə göndərmişəm axı.

Если вы не хотите входить на участок, то тогда просто постойте в очереди или рядом с участком. Yaşısız. Bu boykot budur. Bizimkilər kimi satqınıq, alçaxlıq, namərdlik yoxdur. E. Hakimiyyətə işləmək yoxdur. E. Budur bu ba boykot. Mən çağırırdım ha, gəlin məndə. Həmin şey deyillər adamlar. Adamlar sizlər ağlsız deyillər. Deyilabsan deyək Bakı tərəfdarsan, mən sənin mövqeyə hörmət edirəm. Amma gəl girmə mən şeyə. ses ses vermeye. Ama gel məntəqənin qabağında dur sırada. Dur o itiraz edenlerin sırasında. Demirsen bak o deliyelim. Ne bak o Göğün narazıyam da başı bir tane. Göğün İlham Aliyev Ona göre de ben baykot edeyim. Yani neyi edeyim? Yani yor açıram İlham Ha tozlar lehinden sizin. Bu millete az da 30 ilde var mısınız? Ay Bak bu baykot bilansı olur. Deyip baykot edersem orada düştüm. Yəni sən səsvermədə iştirak etməksən. Əslinə baxsaq dostlar, boykot, siyasi boykot. Bir partiyanın boykotu nə deməkdir? N nə demək olmalıdır? Mən namizədliyimi vermirəm. Namizədliyimi vermirəm. Çünki sən qanunu pozursan onsuz da, seçini saxtalaşdıracaqsan. Bunu bildik. Sən belə baxdıq edə bilərsən. Amma sən siyasətsənsə, sən doğrudan da ölkənin xalqını bu vəzifədə olan qanunçu adamla xərat etmək istəyirsənsə Sən baykot deyib evində oturubun başa. Nə əlkarimli kimi, Arif Hazır kimi, Səgəmmər kimi. Yoq. Sən hərəkət edə bilərsən. Ya yani nə neyə edərsən? Nə etmək lazım oldu? Qadırxovski deyir. Navalinin arvadı deyir. Bə də bax kişi daşbaşı olsa. Arvadı dedi Navalinin. Gəlin. Gəl mən deyəndə gəlin. Dedilə ki, Qurban xeyrət edir, hökməcə işdir. Mən dedim gəlin mən tərəqələrin qabağına saat 17-də Снимите очередь на фото или на видео, выложите в сеть. Люди увидят, как на самом деле много тех, кто против Путина. Ведь их большинство. Ну а дальше как пойдет. işdir, ən vacib odur bax. Hətta ataq təşəkkül necə gedir? Sizin gəlməyinizdən asıldı. Mən də sizi çağırırdım ki, adamlar, insanla doğrudan narazısan? Doğrudan xilas olmaq istəyirsən bu rejimdən. Məsələn, demmirəm, Aldu bin Xanla gəldi gəl, ciddiboy qan altına. Gəl hüququndan istifadə elə, gəl dur məntəqanın qabağında. Mən deyəndə dedilər ki, xaindir. Urus deyil. Deyir, ağlı söyler ha bular. Mən urus deyiləm axı mən. Mən Azərbaycanlıyam, sadə bir Azərbaycanlı. Sizlərdən biri həmen dediyimə görə mən satqıram. Amma urus dediyinə görə acdan ayağını yaralayırlar ha bular, urusların gəyib, annə ah, ağlı məsdət verirlər bular. Dünən mənə xain deyənlər bir gündən sonra bu adamların təklifini böyük bir siyasi genişimin dəyərləndirirlər ki, ah, nə yaxşılarışlar. Ən vacib son sözüydü. Gəlin ora, sonra baxacağıq necə olacaq. Yəni sənin gərişindən asıldı. Sən çox olacaqsansa, o da liderlə çıxacaq otağı, elə getdi üstünə. Xaxıb artıq ayağı. Nəsə kisi xaxıb mi bayağa? İstibdə davam eləyəcək. Rusiyada da, burada da, dünyanın hər yerində belədir. Bunun başqa bir variantı olmur. Nəsə ki xaxı yatıb, çox üz istəyirəm. Bir biyədə məsələ bu çəkəcəyəm mən Varxdin. Deməli, am. De duran öçüz həmişə yatan öcüzün başını zibilleyər. Düzdür? Duran öçüz həmişə yatan öcüzün başına zibil insalar. Sən xalq olaraq bu gün yatan öcüz vəziyyətindəsən. Eləməli yəbilsə. Putin də bir yerdə duran öcüz vəziyyətindədir. Halını təsəvvür elə başa düşdərkə. Təkrar edirəm. Sən xalq olaraq, millət olaraq Rusiya xalqı da, Belarus xalqı da diktatorlar onların bütün ölkələrin xalqları da yatan öküz vəziyyətindədir. Diktatorlar isə Elmaley və Putin məstolmaqla duran öküz rolundadılar. Və onlar sənin başına qırdınız. Kimə incəyisiniz ki? Özünüzden başka her şeyden izleme yakınız yoktu. Her